səni bağışlamaq mənə çətindir. Keçir günahların gözümdən mənim. Məsəl var ki, çox şeyə tövbə yoxdur, sən Allah incimə sözündən mənim. Tutaq səni bağışladım, nə olsun? Yenə də qəlbimdə ləkə qalacaq. Sən bunu gedəndə fikirləşərdin, axırın nə olacaq, necə olacaq? Sənin keçmişdə etdiyin səhvlərin neçə arzumuzu məhv etdi bizim. Ürəyimi yedin, ömrümü yedin, nə deyirəm ki, duş olsun əzizim. Elə ki, qarşıma çıxırsan mənim, yenidən qovuşmaq gəlir ürəkdən. Gözüm görür, dilim çağırır, amma beynim format verir, silir ürəkdən.